İçində südü görürsünüz, bəli, yalnız ondan yığılanarısınız abi. Azar möhkəm. Qram qram. Tül rəngdə şanların, qırmızı qara rəngdə şanların daha çox xeyri var, nəinki qaldı bu cür ağ şanların. Hı. Çünki bu araya təzə verirlər şanı. İndi bunun üstü tam suvaq çəkəndən sonra biz oraya bunu tam yetişmiş pətək kimi insanlara təqdim edirik. Əzab oldu buyurun. Qafqaradır. Bak, xeyirli şan, insanlar həmişə daha çox üstünü verirlər ağ şan, ama görürsünüz, onun tərkibində baxın, gülən var. Tərtəmiz bal da o. Ve telefon nömrəsini yenə də qoyuram videonun altında. Bir daha da qarşıda zəng eləyin. Lazım oturun evdə, bağlı promodiyonu evinizə göndərsin. Yəni birbaşa evə kimi göndərirlər. Daşı, qonağımız da olar. Daşı naşı podpiçki yet na ruskim yazıki. На английском я не могу рассказывать, на русском языке немного понимаю, немного разговариваю. Даже до Москвы, это наш, вот мы снимали видеоролик в нашем очень прекрасном вот, регионе. Видайте, до Москвы может доставить вам мед. Если вам нужно, вот я напишу номер его телефона вот, под видео. Позвоните или по WhatsApp, есть да, WhatsApp? Да. По WhatsApp отправьте сообщение, что мне нужен 10 литров, не знаю, мед или там 30 килограммов, 10 килограммов, он вам отправит. Değerli izleyicilerimiz, deyəcəklər ki, bu bankada doldurup verdiniz nədir? Deməli, ştil torpaq qüvvətli olduğundan peylənmə gedir. Yəni ştil artıq həddindən artıq çox yoğunlayıb, yəni pomidorun tağı. Ona görə də bunun dibinə dəniz yosunu və kombi tozu var. Hansısa bitkidir, onun tozudur. Yəni dənizdə bitən bitkilərin tozudur. Onun dibinə verilir ki, bu peylənmənin qarşısını alsın. Belə deyək de, o dieta saxlayırlar, yəni arıqlamaq üçün. İnsanlar çay içir arıqlamaq üçün. Bu da pomidor üçün dökün, dibinə tökürük, onun çayıdır. Böyle bir xüsusi çayıdır. Tökürükün arıqlasın. Və meyvəni, ştilin özü yoğunlanmasın, yəni meyvə yoğunlasın. Və indi bunu vurandan sonra bir də dərman qarışdırıb, qarşısını almaq üçün yarpağa xüsusi düzü dərmanları vuracaq ki, kəpənək gəlib burada qurt çalmasın. Keçənlər bizim bu pomidorun, yarpaqların hamısını kəpənək qurdu düşmüşdü və kəpənək qurdu, əgər yarpağa düşsə də onu təmizləmək qeyri-mümkün. Ona görə də bərbaşdan qarşısını almaq üçün xüsusi dərman var, yarpağa vurmur ki, meyvə gətirməmiş artıq qarşısını alaq. Lakin turda yumka çətin işdir qardaşlar, dostlar və amma bunu böyük paniklərdə sistem şəklindən illər, yekə bir çənə boşqaya doldurub və boşqadan süzürlər. Belə bir-bir tökmürlər. İndi bizdə panik paradadır deyə istəxanaya belə bir dəfə əziyyətlə əlimizlə tökürük. Dərmanlamazdan qabaq. Meyvələrin bax, xiyarları qoparlıq, çoxalarını yutamadır. Böyle tükersin. Böyle tük, böyle tükman ver. Böyle tük. Ay sana şeker. Uş. Apar mamayı ver orada. Çok yoksa. Mama. Ne bura hazırlık vurdun şeyden, kombiden?
Bunda siz ben oranın dermanı diyeyim, sen buna vur. Güzel onu pişirin, kızartacağım diyersiniz. Bunu Şemki pazarından almışım. Bu dağda pişirin. En çok çoğunluk yerlerde. Soğan da getirme, onun soğan da güzel başım kesin. Atası ekip ki, onu Zehre kızı gitsin. Dedim o, parmakta bizi ölçüp de. Ne yapıyorsun? Ne yapıyorsun? Ne yapıyorsun? Ne yapıyorsun? Ne yapıyorsun?
Ulan çarpışırın. Buna şey. Açlığını bir. Al. Yarım stakan su töktüm buna. Bəzi yerləri biraz bərk kimidir. Dedim biraz yumuşasın, sonra yağ tökəcəm. Trebuie înmeți.
Samir. Bundan birini getir. Evet. Şuraya. Ha. Biraz sudan köfteyenden sonra yağ elave ettim. Yağdan kıvra. Şu kıvramı şimdi. Sağ ol oğlum, sağ ol. Sen ne varsın? Ha? Atı. Mama, bunlar ne çıktı? Bunlar ben yumurta bulaşım. Buyurun. Az az çek kızım. Yere tüyme de içine tut. Evden o kızıl gül, bir boş kaba koy biraz kızıl gül gel. Oysa onu sermişim. Hı? Anayma. Yok. Mor, sarı, yeşil, turuncu. Hı hı. Turuncu ha. Ay maladeyiz kızıma benim, eyvallah, aferin. Bugün ilk burnu şeyine, biz buna ilk burnu deyirik. Bazı yerde hempersin deyirlər, bazı yerde kuş burnu deyirlər. Hələ bir cürə deyir. Ama kızın günü birleşməsindən. Zehra, bir tane soğan getir. Yekesin getir. Neçə dənə? Bir dənə yekə soğan gəl. Dursun, ne olacak? Hala bir şey var. Yürüt, yürüt. Yürüt, yürüt. Çay dəmliyək. Kızıl gül, kırmızı, kirəkli yot. Taze kirli otu. Bismillah. Yavrum. Dostlar, bu Hindistanın sinə ətidir. Bir də ki soğan. Ben de kırdım. Yok kıramazsın. Kaç görürüm kaç. Kırabilirim. Kıranım. Eline gerek yok. Ne var? Yaşın ben koydum. Ne koyacaksın? Look.
Çeldi yani. Şeyi götürelim anne. Kümünüm ben, kümünüm. Ay yok. Ne götürmeyin. Yalnız üfüremiş sanki çeni talba. Kopar bu onu üstüne düşüyor. Çocuklar. Durun. Bu da yaşıldı da Zehra kadar. Eti verdi. Ötmün üstüne dökmüş. Üstü ört ama. Madıysa. Kulakları mı? Yok, kulaklarını da kündü ver. Bu rengi. Hem de kırmızı tüken. Yok hani soyacağız. Ha. Ana açma demiş. Yok. Ana alabilir. Yok. Ana kiliyen ben diyorum. Ben sonra yaşlısı en arkada kırmızı. Azara birileme yaxşı. Tek tek şeyleme lazımdır. Hamısını birden anladım. Kırmızı onlar mı? Öz rengimde kırmızı olmuş. Bu da karanlık. Renk be renk. Düşperelerimiz.
rəhmət olacaq inşallah. Yaxşı olar. Onda tez giyiyor değil mi? Mama, dört tane var. Yine ver ondan. Öyle hoşum geldi ki. Yedim, baban yedi mi? Ha, ikisini de yedi. İkisini veririz ha? Ha, dördün de. Böyle böyle parmış. Babac uşak gibi yenmez diyor. Lançar doldurması eləmişəm. Yəqin davı da gözəl olar. Vallahi ne mektup ne oldu babam? Açtı. Thank you.
İsa keçi eləmək istəyirəm. Bir dəqiqə sarımsaq keçinin başlığı. Yalnız əgər sarımsaq keçini qoymaq istəsəniz, əsas bir sapağına fikir verin. Sapağı göy olanda demək bunun ən turşu qoymaq vaxtıdır. Yəni sütül vaxtıdır da bu dəqiqə. Bunun belə üzünün qabıqlarını soyuram. Dostlar, rəylərdə sual verirlər ki, çiyələk necə oldu? Görəsən, yaxşı oldu mu? Necə bağlamışamsa elə də durur. Baxın, heç bir dəyişiklik yoxdur, əzilmə yoxdur. Çünki bu qaynadılmır, sadəcə turşu kimi bağlanılır. Sarımsaq tam yetişməyib. Görsünüz, bax, mən bunu, yəni sütül vaxtıdır. Əsil turşunun vaxtıdır. Mən burada da turşu bunu edəcəm. Amma bunun necə qoyduğumu, nə tər qoyduğumu inşallah sabah görürsün. Bakıya gedirəm, aparıb Bakıda. Mən sizə bunu, yəni bu da sizə bir sürpriz olsun. Mən bunu sizə Bakıda göstərəcəm inşallah. Bunu indi buradakı evim üçün qoyuram. Bakıya da aparıb Samirgildə, yəni oradakı oğlumun evində, orada bankalara necə doldurduğumu, nə tər qoyduğumu resepi sizə orada göstərəcəm inşallah. Sarımsağı özüm rayonda ösəyətməymişəm. Oradan yığıb gətirmişəm. Orada da qoymuşam, turşu burada da istəyirəm. Böyük üçün də iki banka qoyam ki, qışda ləzzətli olur. Adətən may ayında sarımsaq turşusunun vaxtı dayanır. Sarımsaq turşusunu qoymaq üçün, bax, gördüyünüz kimi sarımsağın üzərində olan qabıqların hamısını mən təmizləmişəm. Yalnız sarımsağın öz dişlərinin üzündə qalan bir dənə üzərində qalan pərdə qalır. Qalan hamısını mən belə soymuşam bu fasıl. Bismillah. Gördün mü? Nereye dana basılıyor?
çay kaşının ucunda, yani bankamız balaca olduğuna göre atsa esensi tökürəm. Yani yarım çay kaşığı. Keçenki videolarımda mən sirkə, sarımsak eləmişdim, yani sirkə də atmışdım. İstəsəz sirkə də eləyə bilərsiniz, istəsəz yani belə də eləyə bilərsiniz. Ramin. Çay kaşığı yarım. Duz tökürəm hər bir bankramıza. Kamrana kulunun dəri takora. Ve adi krantdan soyursun. Bunu taktın mı? Bunun kapaklarını verin bari. Artık ağzını kapakla bağladım. Bak yokladım suyu gelmiş. Buzu tam karşana kadar. Bu formada aşağı yukarı çevirmek lazımdır. Sonra ben bunu koyacağım bir ay ya 40 gün. İstəsəz günün altında bu yetişməlidir. Bu formada gün dəyən yerdə bu 40 gün bir ay heç olmasa durmalıdır. Demek bunu gün yetişdirəcək. 40 gündən ya bir aydan sonra ben bunun suyunu tökəcəm təzənən. Adi yenə də. Kran suyu ve hərəsinə bəyək qaşıq yarım düz tökmüşsün. İndi bir qaşıq düz əlavə edib də adi yenə də kran suyu töküb soyuq zirzəmdə saxlamaq lazımdır. Yəni bunu gün yetişdirir. Evvelden pambık pandoru deyirdik. Pambığın içinde bitirdi böyle pandoru, xırda pandoru. Öyle şirin olurdu ki, pambığın içinde otururduk. Şimdi deyirler dekor pandoru. Pambık döştüğünü koyurduk, atımızın içinde otururduk da. Yiyirdiniz. Döştüğe böylece silirdik, yiyirdik. Vallahi o vaxt xestelik zat da olmurdu pambığın içinde. Derman, maşın, samolet üstümüzden dermanı səpirdi, giydirdi. İndi dekor pomidoru da var, pambıq pomidoru idi. Bəzəkli pomidoru idi. Pambığın içində çıxırdı, elə bir şitilini qırmırdı. Pambığın alasını döyəndə. Deyirdi, qoy yükələnsin. Sonra böyüyürdü, pomidoru belə qızarırdı. Yorulanda pambığın içində otururduq da, pambıq döyüşdüyünü qoyurduq altımıza, üstündə oturub, beləcənə çox vaxtı cimimizə duz qoyurduq, pişka qutusunun içinə. Orada gedəndə belə şey yeyəcək. Hə, duza batırıb yeyirdik. Yəni, suzundan yanmırdıq bir nev. Çox vaxt buz vurmurduq heç. Yəni, sundan yanmırdıq da, suzumuzu yatıstırırdı belə. Bir də quş dəni olurdu. Qara, qırmızı pambığın içində.
onun da şeylerine, yani şitillerine değmirdi. Kutlaştığımızda bu onu. Onu da ele bil, yiyirdi. Ele güzel dağıtırdı, şipşirdi. Kara olurdu, tünt kara. Bir de böyle, ne derdimi, apesin rengi. Çok da kırmızı olmadı, apesin rengi olurdu. Kuş değeni değildi ona. Hırda hırda karaka turşuya meyveleri olurdu. Kartuşka şirniyatı eririk. 5 adet yumurta. Magazin yumurtası olsa 4 tane bəs edir. Ev yumurtası biraz kiçik olduğu için. Stekan yarım şeker tozudur. Armudu stekanda da 2 stekan ama çay stekanına stekan yarım. Stekan yarım qatıq. Qatıq olsun. Bir stekan çayını soda. Ad cana. Mikser fırlansın. Bir qaşıq. Kakao. Yumuşasın, ölçüşecek yine. Ama onsuz da şey olacak, tamam mı? Uysun, uysun. Hanım Bey. Durma yere. Baş bana. Biz bunu hallele. Biskvitin hamısını ovuntuladık. Yarısını böyle xırda ovuntular elədik. Yarısını bak böyle iri. Bunun hamısını dökürüm kremin içerisine. Kartoşka da deyirlər bunun adına. Givi de deyirlər. Olsa qoz da tökə bilərsiniz. Uşaqlar tökmə deyirlər qozu. Ona görə qozsuz edirəm. Yalnız əlindən eləmək olar, eləməliyik.
Çok iyi geldi. Bakın. Bir çayını da yaş. Çay verim yok, salat da, salat mısınız? Ne? Kartuşkalı çay, çay yazıyor. Kartuşkalı olacak çay. Kartuşka peçeğin içinden de ya. İşte daha. Ben istemiyorum çay. Niye kadar? Hoşum gelmiş. Hoşum gelmiş, beraber. Fərhad Məmmədli adlı izləyicimiz evlatları var. Fərhad, oğlu Fərhad, qızı Leyla. Buradan oğlumuz Fərhada, qızımız Leyliyə salam deyirik. Demişlər bizə salam deyirik. Salam deyirik. Can sağlığı. Atasına, anasına xeyir evlat olsunlar. Atalı, analı döyüsün. Bütün evlatlarını edələr. Bir də ki, Tarzan Məmmədov adlı izləyicimiz, adı elə gedir, Tarzan Məmmədov. Qızımız Xədiciyə salam göndəririk. Salam olsun Xədiciyə. Salam. Allah saxlasın. Bütün izləyicilərimiz bizdən tər dəyərlidir. Amin. Hamıya salam deyirik. Ürək dolusu salam deyirik. Sayğılarımızı, sevgilərimizi göndəririk. Çox sağ olun, bizi izləyirsiniz axıra qədər. Videomuz qutarana qədər bizimlə olursunuz. Ona görə sizə çox minnətdarıq, çox əziz. Çox sağ olun ki, bizim iradlarımızı da deyəndə biz sevinirik. Yəni ki, bəlkə biz səhv edirik. Yəni sizin iradlarımıza da bizim sevgimiz, sayğımız var. Çox sağ olun, əzizləyicilər. Hamınıza, dünyanın bütün yerinə, hər yerə biz salam göndəririk sizə. Bizi izləyən bütün izləyicilər. Əgər kiminsə sualını gec cavablandırır, kiminsə rəyinə gec cavab verir ki, üzrlü sayın. Gündəlik çəkilişimiz olur deyə biraz gec cavab veririk. Gec də olsa hamının rəylərinə, yəni yazan budur, biraz rəylərinə çatıra bilmir, cavab veriləcək. Yəni sizi pis mənada başa düşməyin də. Hər birinizə öz minnətdarım bildirirəm, təşəkkürüm bildirirəm. Hər biriniz ayrı-ayrıqda mənim üçün çox dəyərlisiniz. Öpürəm hamınızı. Sağ olun. Allah canınız sağlığı versin. Like verən parmaqlarınız yorulmasın. Ürək dolusu hamınıza saygımızı, sevgimizi göndəririk. Öpürəm hamınızı. Çox sağ olun.